Azərbaycan hasilat sənayesində şəffaflıq və hesabatlılıq üzrə beynəlxalq səyləri daim dəstəkləyir. Bu barədə hasilat sənayesində şəffaflıq portalının təqdimat mərasimində məlumat verilib. Qeyd olunub ki, portal hasilat sənayesi sahəsində statistik məlumatların ictimaiyyətə, o cümlədən dövlət qurumlarına, özəl sektor, elm və təhsil müəssisələrinə, vətəndaş cəmiyyəti institutlarına, kütləvi informasiya vasitələrinə, regional və beynəlxalq təşkilatlara çatdırılması üçün əlverişli informasiya mühiti yaratmaqla virtual körpü rolunu oynayacaq. Dövlət Statistika Komitəsinin sədri Tahir Budaqov bu sahədə həyata keçirilən tədbirlərin beynəlxalq müstəvidə də yüksək qiymətləndirildiyini, Azərbaycanın BMT-nin dövlət xidmətləri mükafatına və 2009-cu il üzrə mədən hasilatı üzrə şəffaflıq təşəbbüsü mükafatına layiq görüldüyünü diqqətə çatdırıb. Tahir Budaqovun sözlərinə görə son illərdə hesabatlılığı təşviq edən beynəlxalq prinsip və standartlarda hesabat vermə mexanizmlərinin səmərəliyinin artırılması və daha çevik işləməsi məqsədi ilə mühüm dəyişikliklər edilib. Azərbaycan Respublikası Prezidentinin ötən il imzaladığı fərmandan ölkə üzrə, hasilat sənayesi üzrə şəffaflığın təmin edilməsi bununla bağlı bu hasilat sənayesi üzrə bütün hesabatlığın təmin edilməsi Dövlət Statistika Komitəsinə həvalə olunmuşdur və ötən ildən başlayaraq bu sistemi qurmaq üçün xeyli tədbirlər görülmüş. İlk növbədə hasilat sənayesində şəffaflığın təmin edilməsi üçün göstəricilər sistemi işlənib hazırlanmış. Bu portal vasitəsilə düşünürəm ki, ölkəmizdə bu sahədə həyata keçirilən bütün fəaliyyətlər üzrə nəinki ictimaiyyəti, eyni zamanda beynəlxalq təşkilatları, hər bir istifadəçini, elmi dairələri maraqlandıran bütün göstərici özəl məlumatların yayılmasına biz nail olacağıq. Tədbirdə çıxış edən Energetika Naziri Pərviz Şahbazov, Dövlət Neft Fondunun icraçı direktorunun müavini Rövşən Cavadov və Dövlət Neft Şirkətinin vice-prezidenti Süleyman Qasımov portalı əhaliyə şəffaf informasiyanın təqdim olunması baxımından yüksək qiymətləndiriblər. Qeyd olunub ki, Azərbaycanda hasilat sənayesində şəffaflığın təmin edilməsi həm də ölkəyə əlavə investisiyaların cəlbini sürətləndirəcək. Daha sonra hasilat sənayesində şəffaflıq üzrə hesabatların toplanması və ictimaiyyətə açıqlanmasını təmin etmək məqsədi ilə həyata keçirilən tədbirlər barədə iştirakçılara məlumat verilib, portalın təqdimatı edilib.